Vale. Harita görsen Açılır. daha. Evet. Mənim biz qeyd elədik ki, Azərbaycan dünya iqtisadiyyatında, yəni Azərbaycan Respublikasının iqtisadiyyatı, ümumiyyətlə, hər hansısa bir dövlətin güclü iqtisadiyyata malik olması çox mürəkkəb prosesdir və çətin və uzunmüddətli bir dövr tələb edir. Azərbaycan müstəqilliyi əldə olunana qədər Azərbaycan öz təbii sərvətlərinə sahib olmamışdır. Bilirsən ki, 1991-ci il 18 oktyabra qədər biz müstəqil deyildik. Müstəqilliyə doğumundan sonra Azərbaycanın iqtisadi inkişafında bir neçə mərhələ özünü göstərdi. Bu mərhələlər hansılardır? Birinci mərhələ 1900-cü ilə qədər olan mərhələ. Ölkəmiz o zamanlar təbii ki, Azərbaycan aqrar ölkə hesab olunurdu. Ölkənin əsas istehsal vasitələri təbii ki, kənd təsərrüfatını hesab edilirdi. Bu da şəxsi təsərrüfatlarda cəmləşmişdi və yüngül və yeyinti sənayesi qismən inkişaf etmişdi. Həmin dövrdə, yəni 1900-cü ilə qədər Azərbaycan xarici ölkələrlə iqtisadi əlaqələr qururdu və xarici ölkələrə yüngül sənayenin yun ehtiyatını, xalçanı, yəni ipək parçanı və təbii ki, kürü, qara kürü və sairə məhsullar ixrac edirdi. İkinci mərhələyə biz nəzər yetirsək, bu 1900-cü və 1940-cı illəri əhatə edən mərhələ hesab olundu. Bu mərhələdə ölkə artıq Xəzərin şelf bölgələri və quru üzərindən neft yataqlarını və neft hasilatına görə dünyada ən qabaqcıl dövlətlərdən birinə çevrildi. Neft hasilatının artması və 1920-ci illərdə həm ölkəyə xeyli miqdarda gəlir gətirdi, həm də neft mədən avadanlığı istehsalına tələbatın artmasına səbəb oldu. Və Azərbaycan həmin dövrdən aqrar ölkədən tamamilə fərqli aqrar həm də sənaye ölkəsinə çevrildi. Yəni aqrar sənaye ölkəsinə çevrildi. Neft maşın qayırma sahəsinin inkişafı həmçinin daxili bazarı təmin etməklə yanaşı, xarici ölkələrə də artıq satışa səbəb olmuşdur. Üçüncü mərhələ 1940-1990-cı illəri əhatə edir. Bu dövrdə Azərbaycan sənayesinin digər sahələrinin de inkişafına təkan verildi. Ölkə təsərrüfatının strukturunda mühim dəyişikliklər baş verdi. Bunlar hansılardır? Neft maşın qayırması ölkənin əsas ixtisaslaşmış sahəsinə çevrildi. Təbii ki, buna görə fərqlənir Abşeron, Qobustan, İnzibati rayonu. Bundan əlavə, qeyri-neft sektorunda da inkişafına diqqətin artırılması zəminində Gəncə şəhərində əlbəttə ki, alüminium zavodu inşa edildi. Daşkəsəndə dəmir filizi hasilatı və saflaşdırılması üçün dəmir filiz saflaşdırma zavodu inşa edildi. Sumqayıtda neft sənayesinin boruya və prokata olan tələbatını ödəmək üçün boru-prokat və kimya sənayesi məhsulu olan sintetik kauçuk zavodları işə düşdü. Mingəçevir şəhərində, belə deyək, Mingəçevir su anbarı üzərində su elektrik stansiyası 1975-ci ildə Bakı şəhərində Bakı məişət kondisionerləri zavodları fəaliyyətə başladı. Yeni yaranan müəssisələr ixtisaslı kadrları təmin etməklə üçün mütəxəssis hazırlığına diqqət artırılırdı. Ölkənin iqtisadiyyatının dördüncü mərhələsi, təbii ki, bu mərhələ 1991-ci il 18 oktyabrdan sonra, yəni 90-cı ildən sonraki mərhələni əhatə edir. Bu dövrdə iqtisadiyyatımızın əsasını təşkil edən neft sənayesi yenidən quruldu. Çünki SSR-dən ayrıldığımız üçün 91-ci ildə bu sahə nisbətən geriləmişdi. Nəticədə 1994-cü ilin 20 sentyabrında Azərbaycan Respublikası ilə dünyanın 20-dən artıq ölkəsinin neft şirkətləri arasında bağlanan əsri müqaviləsi ölkə iqtisadiyyatının dünyaya inteqrasiyasına səbəb oldu. Nümunə olaraq biz bura Amerika Birləşmiş Ştatlarının Amoca, Exxon, Penzol, Rusiyanın Lukoil, Fransanın deməli Total, Norveçin Statoil kimi şirkətlərinin, Böyük Britaniyanın British Petroleum kimi şirkətlərinin adını çəkə bilərdik. Yoldaşlar, Azərbaycanda həmən bu müqavilənin imzalanmasının səbəbi dənizdə olan Azəri günəşli çıraq yataqlarının istismarı üçün küllü miqdarda maliyyə vəsaiti tələb olunurdu və bunun üçün xarici ölkələrdən ölkəmizə investisiyalar qoyuldu. Azərbaycan özü zəngin təbii sərvətlərinə, aqroiqlim, kənd təsərrüfatı üçün lazım olan iqlim şəraiti və rekreasiya ehtiyatları, istirahət və sağlamlıq məqsədilə turizm ehtiyatları və əlverişli iqtisadi coğrafi mövqe, həmçinin xarici kapital axınının ölkəyə cəlb olunması ölkə iqtisadiyyatının inkişafına təkan verdi. Ölkə iqtisadiyyatının 52,3%-ni sənaye məhsulları, 12,9%-ni sosial xidmətlər, müvafiq olaraq 8,3%-ni ticarət, 7,8%-ni tikinti, 6,4%-ni biz qeyd edəcəyik vergidən daxil olmalar və
6,1% nəqliyyatdan əldə olunan gəlirlər, 2,1% turizm və 1,8% rabitə və informasiya sektorundan gələn gəlirlər təşkil edirdi. Ardınca biz qeyd edəcəyik Azərbaycan ərazisi daxilində müstəqillik illərində ölkə iqtisadiyyatına 120 milyarda qədər ABŞ dolları həcmində sərmayə qoyulmuşdu. Müasir dövrdə Azərbaycanın əsrin müqaviləsi layihəsi çərçivəsində şimal istiqamətində Rusiyaya, oradan Qaradənizə gedən Bakı-Novorossiysk boru kəməri müvafiq olaraq Bakı şəhərindən başlayaraq Abşeron, Sumqayıt, Xızı, Siyəzən, Şabran, Xaçmaz inzibati rayonlarından Rusiyaya varan Qaradənizə Azərbaycan neftini çıxarırdı. Bakı-Tbilisi-Supsa, yəni Bakı-Supsa boru kəmərindən danışsaq, biz burada Abşeron, Hacıqabul, Kürdəmir, Ucar, Zeylaq bu hissədə təbii ki, Goranboy, Samux, Şəmkir, Tovuz, Ağstafa rayonlarından çıxaraq Gürcüstan üzərindən Supsa limanına, yəni Qaradənizə və ya eyni istiqamətdə hərəkət edərək Bakı-Tbilisi-Ceyhan boru kəməri ilə Azərbaycan neftini Aralıq dənizə çıxara bilərdik. Müasir dövrdə Şahdənizdən əldə olunmuş qazın hesabına Bakı-Tbilisi-Ərzurum qaz kəməri, Türkiyənin öz daxilində isə TANAP layihəsi, Trans-Anadolu qaz dəhlizi və Yunanıstandan Adriatik dənizini keçərək İtaliyaya doğru TAP layihəsi üzərində işlər getdi və nəticədə beynəlxalq nəqliyyat layihələri hesab olunan bu layihələrdə Azərbaycanın iştirakı ölkə iqtisadiyyatında gəlirləri artırdı. Dəmir İpək yolu hesab olunan ərazidə Bakı şəhərindən Tbilisə, oradan da Qars şəhərinə istiqamətində Bakı-Tbilisi-Qars dəmir yolu xətti inşa edildi və bununla da ölkənin tranzit mövqeyi, yəni Qərb və Şərqi birləşdirən avtomobil dəmir yolu və boru kəmərləri, şimal-cənubu birləşdirən nəqliyyat yollarının Azərbaycandan keçməsi ölkə iqtisadiyyatının inkişafına böyük təkan verdi. Yoldaşlar, yadda saxlayırsınız ki, yeni mülkiyyət formalarının inkişafına diqqətin artırılması əhalinin gəlirlərinin artmasına səbəb oldu. Bununla da sosial problemlərin həllində böyük nailiyyətlərə səbəb oldu və çoxsahəli təsərrüfat ölkədə iqtisadiyyatın inkişafına, əmək haqqlarının artmasına və xidmət sahələrinin genişlənməsinə səbəb olurdu. Əhalinin iş yerlərində mühüm dəyişikliklər baş vermişdi. Təsərrüfatın müxtəlif sahələrində isə iqtisadi islahatlar həyata keçirilməsi üçün dövlət proqramları qəbul olunurdu. Dövlət proqramları tərtib edilərkən müxtəlif regionların potensialı problemləri nəzərə alınırdı. Görüləcək işlərin siyasi belə deyək, tərtib edilərək ora vəsait ayrılırdı. Hazırda Azərbaycan Respublikasının regionları 2014-18-ci illər sosial-iqtisadi inkişaf proqramı və müasir dövrdə artıq yeni layihələr üzərində çalışırdılar. Müəssisələrin artması, yeni iş yerlərinin açılması, insanların məşğulluq səviyyəsinin artmasına, iqtisadi cəhətdən fəal əhalinin sayının artmasına səbəb olur. İş yerləri dövlət və özəl olmaqla iki yerə ayrılır. Müstəqillikdən əvvəl, yəni 1991-ci ilə qədər dövlət müəssisələrində çalışanların payı çox idi. Hazırda isə özəl müəssisələr və orada işləyənlərin payı nisbətən daha çox hesab olunur. Yoldaşlar, dövlət müəssisələri əmək haqlarına dövlət hesabına, qeyri-dövlət müəssisələri isə əsasən sahibkarlıq fəaliyyəti ilə əlaqədar olaraq maliyyələşdirirdilər. Sahibkarlar hər tərəfdə, hər hansı bir fəaliyyət növü üzrə müəssisələri yaradan və ona rəhbərlik edən şəxslər hesab edilirdi və onların öz vəsaitləri hesabına yeni iş yerlərinin açılmasında və inteqrasiyasında inkişaf etdirilməsi rolu böyükdür dedik. Biz qeyd elədik ki, Azərbaycanda sənaye müəssisələrinin 60%-dən çoxu Abşeron iqtisadi coğrafi rayonunun rayonunda cəmlənmişdir. Qalan müəssisələr isə səpələnmiş şəkildə Aran bölgəsində Şirvan və Mingəçevir şəhərləri, Gəncə Qazaxda isə Gəncə şəhərində yerləşir. Azərbaycan təsərrüfatının ərazi strukturu dünyada olan tək mərkəzli dediyimiz monosentrik quruluşla üst-üstə düşür. Təsərrüfatın ərazi quruluşundakı fərqləri aradan qaldırmaq üçün digər regionların da inkişafına nail olmaq lazımdır və buna görə regional siyasət tətbiq olunmalıdır. Bunun üçün qeyri-neft sektorunun sahələrini inkişaf etdirməklə tarazlıq yaratmaq mümkündür. Ölkəmizin ərazisində Holland sindromu müşahidə olunur. Biz bunu belə bir anlayış deyə bilərik. Azərbaycan sənaye sahələrində neft-qaz hasilatı və onların emalı ilə bağlı əsas inkişaf edən mərkəzlərə aiddir. Deməli, Abşeron iqtisadi rayonu daxilində Bakı və Sumqayıt, Aran iqtisadi rayonu daxilində Şirvan, Salyan və Neftçala və Quba-Xaçmazda Şabran rayonu. Kimya sənayesi və neft kimyaya görə əsasən
Bakı şəhəri və biz qeyd eləyəcəyik bundan əlavə Sumqayıt şəhəri, Aran iqtisadi coğrafi rayonu daxilində təbii ki Şirvan, Salyan və Neftçala şəhərləri, Quba Xaçmazda Siyəzən və Şabran şəhəri, həmçinin Aran bölgəsində Mingəçevir, Yevlax, bu hissədə Gəncə və Naxçıvan şəhərləri aiddir. Maşın qayırmaya və metal emalına məxsus mərkəzlərə aiddir Bakı və Sumqayıt şəhərləri, Quba şəhəri, bu hissədə Yevlax və Mingəçevir şəhərləri, həmçinin Gəncə və Naxçıvan şəhərləri. Tikinti materialları baxımından bütün inzibati rayonların mərkəzi şəhərlərində tikinti materialları mövcuddur. Ən böyük tikinti materialı müəssisələri Bakıda, Qubada, həmçinin Şəkidə, Lənkəranda və Naxçıvan şəhərlərində yerləşir. Yüngül sənaye əsasən parça toxuma Bakı, Mingəçevir, Gəncə şəhərləri, həmçinin Yevlax və Naxçıvan şəhərləri aid olacaqdır. Yeyinti sənayesində biz baxdıqda bura Bakı və Sumqayıt əhali sahilinin çoxluğu, Lənkəran vasitara və bir də Naxçıvan şəhərləri hesab olunacaq. Ağac emalı və mebel sənayesi istehlakçılara yaxın yerləşdiyi üçün, tələbat rayonlarına meyil etdiyi üçün Bakıda, Sumqayıtda, bu hissədə Şəkidə, Lənkəran şəhərlərində, Oğuz və Qax rayonunda, Zaqatala və Balakan rayonlarında formalaşmışdır. Azərbaycanda fəaliyyət göstərən sənaye müəssisələrinin sayına görə Abşeron İqtisadi rayonu 52% də birinci yeri, Aran İqtisadi rayonu 13% də ikinci yeri, həmçinin Gəncə Qazax İqtisadi rayonu ilə Şəki Zaqatala İqtisadi coğrafi rayonu əlbəttə ki biz qeyd edəcəyik 8% ilə 3-cü, 4-cü yerlərdə dururdular. Bu rayonlarda ümumi daxili məhsulun sənayenin payı yüksəkdir və iqtisadi fəal əhalinin əksər hissəsi sənaye sahələrində çalışırdı. Yoldaşlar, Azərbaycan Respublikasının iqtisadi coğrafi rayonlarının sənayesinə gəlincə, Azərbaycan Respublikası ərazisi Böyük Qafqaz, Kiçik Qafqaz, Kürd Aras Çəkiliyi, Orta Aras və Lənkəran təbii vilayətləri daxilində 10 iqtisadi rayona bölünür. Böyük Qafqaz təbii vilayətinin tərkibinə Abşeron İqtisadi coğrafi rayonu, Quba Xaçmaz İqtisadi coğrafi rayonu, Dağlıq Şirvan İqtisadi rayonu və Şəki Zaqatala İqtisadi coğrafi rayonu aiddir. Kiçik Qafqaza Gəncə Qazax, Kəlbəzər Laçın, Yuxarı Qarabağ İqtisadi rayonları, Mərkəzi Aran Kürd Aras Çəkiliyinə, təbii ki, təbii vilayətinə, Mərkəzi Aran İqtisadi coğrafi rayonu, Naxçıvan İqtisadi rayonu və Lənkəran Astara İqtisadi coğrafi rayonları aiddir. Birinci növbədə biz qeyd edəcəyik Abşeron İqtisadi rayonunun tərkibinə Bakı şəhəri və Sumqayıt şəhərləri, bunlar heç bir rayon mərkəzi hesab olunmurlar. Abşeron mərkəzi şəhəri Xırdalan və Xızı mərkəzi şəhəri Xızı şəhəri olmaqla inzibati rayonlar daxildir. İqtisadi coğrafi rayon ölkənin şərqində Xəzər dənizinin qərb hissəsində yerləşir. Xəzər dənizi sahilində yerləşməsi və əlverişli iqtisadi coğrafi mövqeyə malik olması ilə nəticələnib. Azərbaycanlı sənaye məhsulları istehsalının Abşeron iqtisadi rayonu mühüm yer tutur. Abşeron iqtisadi coğrafi rayonunda sənayenin inkişafının yüksək olması regionun paytaxt mövqeyi ilə və ölkədə ərazidə mövcud olan neft və qaz ehtiyatlarının olması hesabına baş verirdi. Hasilatı və emalı hesabına baş verirdi. Burada əmək ehtiyatları, xüsusilə də ixtisaslı kadrların cəmlənməsi ilə əlaqədar sənaye sahələri də burada geniş yayılmışdı. Relyefi təpəli düzənlik və alçaq dağlıqdan ibarətdir. Təsərrüfatın inkişafına və şəhər salması üstə nəzərə çarpacaq dərəcədə maneə olmurdu. İqtisadi rayon zəngin təbii ehtiyatlara malik hesab edilirdi. Burada təbii ki, Xəzərin şelfi və quru üzərindəki zəngin neft, qaz ehtiyatları, əhəngdaşı və Qaradağ rayonunda sement xammalı, Hacıvəlli Hökməli kvars qumları, tikinti qumları ehtiyatı geniş yayılmışdı. Abşeron yarımadasında zəngin balneoloji ehtiyatlar yayılmışdır. Abşeron yarımadasının balneoloji ehtiyatlarına deməli bol günəş və külək enerjisi ehtiyatları hesab olunur. Müalicə əhəmiyyətli mineral suları isə səthə çıxır. Bunlara Şıx və Suraxanı mineral blokları aiddir. Burada çoxlu palçıq vulkanları təbii ki, bunlar xüsusi olaraq mühafizə olunur. Əlindiri Torağay müsbət 402-405 metr arasında dəyişir. Bundan əlavə qalmaz Çeyrəki, Axtarma Paşalı, Qaradağ Lökbatan Şıx sahirli və s. palçıq vulkanlarına rast gəlinirdi. Abşeron sənayenin bütün sahələrinin inkişafına görə fərqlənən yeganə iqtisadi coğrafi rayonudur. İqtisadi coğrafi rayonun sənaye məhsullarının istehsalında payı
2015-ci ildə rəsmi statistikaya görə 90,1% olmuşdur. Və onun da 97,4% təkcə Bakı şəhərinin payına, Bakı şəhəri üçün payına düşürdü. Abşeron yeganə iqtisadi rayondur ki, yerli şirin su ehtiyatı çatışmır. Suya olan tələbatının ödəmək üçün əlbəttə ki, Şallar düzündən Şallar Bakı, Kür çayından Kür Bakı su kəmərləri çəkilmişdir. Sənaye müəssisələrinin və yaxud təsərrüfatın su təchizatında müvafiq olaraq Samur Abşeron kanalı, bu kanal müvafiq olaraq Qusar, Quba, Şabran, deməli Siyəzən, Xızı və Abşeron doğru gəlir Ceyranbatan su anbarına və Ceyranbatan su anbarı mühüm rol oynayırdı. Quyu suyundan və şirinləşdirilmiş dəniz suyundan da istifadə edilirdi. Şirinləşdirilmiş dəniz suyu Şuvalanda yerləşən Şimal Dövlət Rayon Elektrik Stansiyasında istehsal edilirdi. Hazırda Oğuz, Qəbələ, Bakı biz qeyd edək, su kəməri istifadəyə verilmişdir və ölkə əhalisinin 28%-i, şəhər əhalisinin isə yarıya qədəri burada Abşeronda məskunlaşmışdır. Əhalinin sıxlığına, urbanizasiya səviyyəsinə, milli tərkibin müxtəlifliyinə və işçi qüvvəsinin sayına görə iqtisadi rayon Respublikada birinci yeri tuturdu. İxtisaslaşmış sahələrinə, əlbəttə ki, Bakı və Sumqayıt şəhərlərində kimya, neft kimya, metallurgiya, tikinti materialları bura aiddir. Bakı və Sumqayıtda şüşə istehsalı, Qaradağ sement zavodu, Qaradağ daxilində Güzdək, Körgöz divar daşı, Sumqayıt polimerlər kimyası zavodlu, yüngül və yeni sənaye sahələri aid edilirdi. Abşeron iqtisadi coğrafi rayonunda yerləşən çoxsaylı müəssisələrin enerji olan tələbatını isə istilik elektrik stansiyaları və istilik elektrik mərkəzləri təmin edirdi. Bunlardan İES-lər olaraq Abşeronda Şimal istilik elektrik stansiyası, Sumqayıtda isə 2 dənə istilik elektrik mərkəzi belə deyək fəaliyyət göstərirdi. Neft ehtiyatları Sumqayıt şəhərində neft kimya sənayesinin inkişafı üçün xam mal bazası rolunu oynayırdı. Respublikanın maşın qayırma müəssisələrinin 3-2 hissəsi Abşeronda cəmlənmişdir. Maşın qayırma sənayesi baxımından burada zəngin neft-qaz hasilatı olduğu üçün neft-qaz hasilatı və onun emalı üçün tələb olunan maşın və avadanlıqları istehsal edirdi. Maşın qayırmanın aparıcı sahələri neft maşın qayırması, elektrotexnika və radio elektronika hesab edilirdi. Bir də təkrarlayıram, maşın qayırma aparıcı sahələr neft maşın qayırması, elektrotexnika və radioelektronika hesab edilirdi. İqtisadi coğrafi rayon ərazisində istehsal olunan neft avadanlığı dünyanın 40-dan çox ölkəsinə ixrac edilirdi və 2016-cı ildə iqtisadi coğrafi rayon dünya bazarına 728,4 min ton dizel yanacağı, 177,5 min ton təyyarə yanacağı, 84,5 min ton yüksək təzyiqli polietilin və s. məhsullar çıxarmışdır. Qeyd elədik ki, bu sahələr xarici investisiyalar daha çox cəlb olunur və onların istehsal etdiyi məhsulların isə ölkənin xarici ticarət əlaqələrinin mühüm yer tuturdu. Qeyd elədik nəyə? Ağır sənayenin ən mühüm sahələrindən biri olan metallurgiya sənayesi Sumqayıtda boru prokat zavodu Respublikada boru istehsalı üçün lazım olan tələbatı əsasən ödəyir. Əhalinin sayı ilə sıxlığının yüksək olması müəssisə və təşkilatların iqtisadi coğrafi rayonda həddən artıq cəmlənməsinə, həmçinin ekoloji vəziyyətinin pisləşməsinə səbəb olmuşdur. Ekoloji gərginliyi azaltmaq üçün burada bir neçə meşə zolaq sahələri salınır, alternativ enerji mənbələrindən külək və günəş enerjisindən istifadə olunur və Abşeron iqtisadi rayonunda Azərbaycanın beynəlxalq iqtisadi əlaqələrində Abşeron iqtisadi rayonu xam neft və neft emalı məhsulları, maşın və avadanlıqlar, elektrotexnika avadanlıqları və müxtəlif ölçülü plastik borular, tikinti materialları ixrazı ilə çıxış edirdilər. Azərbaycanda sənaye sahələrinin payına görə Naxçıvan İqtisadi Coğrafi Rayonu 3,6% ilə ikinci yeri tutur. Tərkibində Sədərək, Mərkəzi Şəhəri Heydarabad, Şərur, Kəngərli Mərkəzi Şəhəri Qıvraq, Babək, Culfa, Ordubad rayonları və Naxçıvan şəhəri aiddir. Burada Culfa, Ordubad, Naxçıvan Muxtar Respublika tabeli şəhərlər hesab edildi. Yoldaşlar, Naxçıvanın iqtisadi coğrafi mövqeyinin əlverişli cəhəti qurudan Türkiyə və cənubdan İranla sərhəddin olmasıdır. Naxçıvanda sənaye yerli və gətirmə xammal əsasında işləyir. Burada yüngül və yeyinti sənaye müəssisələri çoxluq təşkil edir. Yeyinti sənayesi bura mineral su doldurma,
şərabçılıq, meyvə-tərəvəz, təbii ki, konservi, ət, süd məhsulları, duz hasılatı, unuyutma ve çörek pişirme ile təmsil olunur. Regionda üzümçülüğün inkişafı eyni zamanda biz qeyd edirik ki, şərab istehsalına da təsir etmişdir. Yoldaşlar, gəlir iğneyə. Naxçıvan İqtisadi rayonunda Şahbuzda Badamlı, Naxçıvana doğru Vayxır ve Naxçıvan Mineral Su kəmərlərinin çəkilməsi, Naxçıvan Muxtar Respublikasının mineral su istehsalında, Badamlı, Sirav, Vayxır, Darıda təbii ki, istehsalını artırmışdır. Maşın qayırma, metal ve ağac emalı. Elektrotexnika müəssisələri mövcudluğu Naxçıvanda əhalinin işlə təmin olunmasına böyük rol oynayırdı. Azərbaycanın beynəlxalq iqtisadi əlaqələrində iştirak, belə deyim, əlaqələrində iqtisadi coğrafi rayon deməli, çıxışıdır. Son illərdə iqtisadi coğrafi rayon ərazisində hasil olunan travertin, istehsal edilən mineral sular, dəri məmulatları, sement vesaire Türkiyənin, belə deyim, Türkiyənin, İranın, Gürcüstanın ve diğer ülkelere ihraç olunurdu. Naxçıvan Avtomobil Zavodunun məhsul olan Nazlifan, Naxçıvan Avtomobil Zavodunun istehsalının Nazlifan minik maşınları Belarus Respublikası tarafından daha çok alınırdı. Naxçıvan Muxtar Respublikası ərazisində Duzdağ Fizioterapiya Mərkəzi, həmçinin Duzdağ mağaraları dəniz səviyyəsindən 1173 metr hündürlükdə yerləşir. Mağaranın yerli yer altı hissəsi 300 metrdən artıq hesab edilirdi və mərkəz deməli 1979-cu ildə fəaliyyət göstərdi. Burada eyni zamanda 128 nəfər müalicə ala bilirdi. Yoldaşlar, biz qeyd elədik, Duzdağ mağarası bronxial astma xəstəliklərinin tənəffüs yolu xəstəlikləri üçün əvəz edilməzdir. Son illərdə xarici ölkələrə Türkiyə, həmçinin İran, Cənubi Koreya, Rusiya və Qazaxıstandan bura xeyli sayda turist axını müşahidə olunurdu. Turizm obyektləri kimi istifadə edilə biləcək deməli, İlandağ, Əshab-ül-Kəf, Sirab, Nəhəcir, unikal relief formaları hesab edilirdi. Azərbaycan Respublikasının sənaye sahəsinə görə birinci, sahəsinə görə birinci, əhalisinin sayına görə isə ikinci, sənayenin inkişafına görə isə üçüncü yeri tutan iqtisadi rayonun adı Aran iqtisadi rayonudur. Tərkibinə Yevlax, şəhər olaraq Mingəçevir, Bərdə və Ağdaş, Ağcabədi və Zərdab, Beyləqan İmişli Biləsuvar, Kürdəmir Acqabul, Sabirabad Saatlı, Salyan və Neftçala inzibati rayonlara aiddir. Bunlardan Şirvan, Mingəçevir və Yevlax şəhərləri də biz qeyd edəcəyik ki, Respublika tabeli şəhərləri hesab edildi. Yoldaşlar, Aran iqtisadi rayonu gəlin baxaq, Azərbaycanda enerji ilə təmin olunmasında burada Mingəçevir su belə deyək, Mingəçevir su elektrik stansiyası, həmçinin orada Azərbaycan istilik elektrik stansiyası, həmçinin Yevlaxda Varvara su elektrik stansiyası, Şirvan şəhərində Avropada ilk dəfə açıq üsulla tikilmiş dövlət rayon elektrik stansiyası mühüm rol oynayır. Respublikada istehsal edilən elektrik enerjisinin 60% Aran iqtisadi rayonunun payına düşür. Ən çox istehlak isə Abşeron iqtisadi rayonundadır. Burada 1958-ci ildə Avropada ilk dəfə açıq tipli dövlət rayon elektrik stansiyası Şirvan şəhərində inşa edilmişdir. Bu regionda Kür və Araz çaylarının hidroenerji ehtiyatlarından başqa alternativ dediyimiz günəş enerjisindən və elektrik enerjisindən, belə deyim, külək elektrik enerjisindən istifadə etmək mümkündür. İqtisadi coğrafi rayon neft-qaz hasilatına görə də fərqlənir. Burada Muradxanlı, Mollakənd, həmçinin biz qeyd edəcəyik bu ərazilərdə Şirvan neft, Salyan neft və Neftçala neft. Aran iqtisadi rayonunun kimya sənayesi Mingəçevir şəhərində. Texniki rezin, həmçinin Neftçalada yoldaşlar yod brom istehsalı, Salyan şəhərində plastik kütlə zavodu təmsil olunur. Neftçalada yod brom zavodunda yodlu bromlu sular emal edilərək kristal yod halına salınır. Hazırda zavodda ildə 400 tona yaxın yod istehsal olunur. Zavod istehsal gücünə görə dünyada üçüncü yerdədir. Aran İqtisadi Coğrafi Rayonunun qida sənayesində biz qeyd edəcəyik ki, inkişafı üçün zəngin xammala malik olsa da bu sahənin inkişafı kifayət qədər deyildir. Burada meyvə-tərəvəz, balıq konservi, ət, süd və digər
kənd təsərrüfatı məhsullarını imalı regionda yeni istehsal məsələn yaradılmasına imkan var idi. İqtisadi coğrafi rayonunun daxili və xarici bazara çıxma imkanları böyükdür. Hazırda Aran iqtisadi rayonunda istehsal edilən 400 tona yaxın yodun əsas hissəsi dünya bazarına çıxardır. Bu məhsulu ithal edən alan ölkələrə Çin və Hindistan, Estonya, Latviya, Litva və Polşa, Rusiya hesab olunur. Aran iqtisadi rayonu yod, plastik boru, pambıq parça, yun parça, dəri məmulatları, balıq konservləri və s. dünya bazarına çıxabilirdi. İqtisadi coğrafi rayon Respublikanın yüngül sənaye məhsulları istehsalına göre fərqlənirdi. Bu bölgede ərazinin genişliyi, kənd təsərrüfatı təyinatlı torpaqların çoxluğu, yüngül sənaye için pambıq yetiştirilmesi için əlverişli hesab edilirdi. Ərazide bezərilən pambığın ilkin emalı pambıq təmizləmə zavodlarında həyata keçirilir və fərqlənirdi. Davam edirik. Baha, deməli, biz qeyd elədik ki, ərazidə becərilən pambığın xəritə açıldı başında. Aha. Ərazidə becərilən biz qeyd elədik ki, pambığın diqqətlə baxaq. Bir saniyə. Aha. Deməli baxaq. Ərazidə becərilən pambığın ilkin emalı pambıq təmizləmə zavodlarında həyata keçirilir. Hazırda iqtisadi coğrafi rayonda yerləşən zavodların fəaliyyətində ciddi problemlər olsa da, pambıq parça istehsalı burada Mingə çevirir şəhərində, yunun ilkin emalı Yevlax şəhərində, xalçaçılıq Hacqabul şəhərində inkişaf etmişdir. Sənaye müəssisələri baxımından burada Şirvan Salyan və qərbində Yevlax Mingə çevir ərazi istehsal komplekslərinə cəmlənmişdir. Yoldaşlar, şəkər çuğunduru, xınagülü və günəbaxan burada əkilirdi. Aran iqtisadi rayonu həm də Azərbaycanın ən böyük baramaçılıq rayonu hesab edilirdi. Tərkibində olan rayonları bir daha sayıram. Yevlax, Bərdə Ağdaş, Göyçay Ucar Zərdab Ağcabədi, Beyləqan İmişli Biləsuvar, Kürdəmir Acıqabul, Sabirabad Saatlı Salyan Neftçala. Və şəhərlər Şirvan şəhəri, Mingəçevir şəhərləri. Respublika tabiri şəhərləri Şirvan, Yevlax, Mingəçevir 3 dənədir. Gəncə Qazax iqtisadi coğrafi rayonu. Azərbaycanın qərbində 3 Qafqaz dövlətinin sərhəddində əlverişli iqtisadi coğrafi mövqeydə yerləşir. Sənaye əhəmiyyətli faydalı qazıntılarını Daşkəsəndə, Daşkəsən, Cənubi Daşkəsən, Amamçay, Dəmiroğlu, Dəmir Filiz yatağı, yenə Daşkəsəndə Zəylik, Alümit, Dağ mədənində Alümit yatağı, yenə Daşkəsəndə Ağ mərmər yatağı, Goranboy rayonunda Yuxarı Ağcı kənddə Gips mədəni, Tovuz rayonunda Ağdağ Seolit mədəni, Qazax rayonunda Daş Savahlı Bentonit Gil mədəni, Tovuz və Şəmkir rayonlarında Sement Xammalı aiddir. Əhalinin 47% bu ərazilərdə şəhərlərdə yaşayır. Azərbaycan sənaye məhsulları istehsalının 1,6% Gəncə Qazax iqtisadi rayonunun payına düşür. Rayon iqtisadi potensialına görə Abşerondan sonra ikinci yeri tutur. İqtisadi coğrafi rayon dağ mədən sənayesi üzrə ixtisaslaşmışdır. Azərbaycanın Uralı, yəni filiz faydalı qazıntıların zəngin olduğu yer hesab olunur. Gədəbəy və Daşkəsən inzibati rayonlarında qızıl və mis emalı zavodu. Daşkəsən rayonunda dəmir filiz saflaşdırma, filiz çıxarma və saflaşdırma müəssisəsi fəaliyyət göstərir. Gəncə şəhərində DET alüminium zavodu. Alüminium zavodunda alüminium istehsalının birinci mərhələsi Gəncə Gil Torpaq zavodunda həyata keçirilir və burada alüminium oksid istehsal olunaraq hazır məhsulun alınması üçün müvafiq olaraq Bakı-Tbilisi dəmir yol xətti vasitəsilə Sumqayıt şəhərinə göndərilir. Sumqayıtda alüminium zavodunda saf alüminium istehsal edilir. Enerji mənbələri baxımından burada Şəmkir, əlbəttə ki Şəmkir inzibati rayonunda su elektrik stansiyası və Yenikənd su elektrik stansiyası Gəncə şəhərində isə Təlabat rayonuna yaxın olduğu üçün istilik elektrik mərkəzi fəaliyyət göstərir, yəni İEM fəaliyyət göstərirdi. İstehsal olunan məhsulların müəyyən hissəsi xarici bazarda çıxarılırdı. Bunlara Türkiyə, Qərbi Avropa ölkələrinin Cənubi Avropa hissəsində İtaliya, Şimali Afrikadan Misir, Şərqi Avropada Polşa və s. digər ölkələr tərəfindən ithal, yəni alınırdı. Rayonda yüngül sənaye baxımından biz qeyd edirik. Pambıq və yun parça,
Gəncə şəhəri. Həmçinin xalça toxuma Gəncə şəhərində idi. Qazaqda Zili, deməli xalçaçılıq məktəbi, pambıq təmizləmə zavodu, Gəncədə, Gəncə şəhərində çini saxsı qablar zavodu və yeyinti sənayesində meyvə tərəvəz konservi istehsalı, şərab istehsalı, yağ, pi və ət məhsulları fərqlənirdi. Tikinti materialları ev tikmə və dəmir beton sənayesi üçün inkişaf etmişdi. Gəncə Qazaq İqtisadi Coğrafi rayonunu Qızıl, Gədəbəy Daşkəsən, Mis, Gədəbəy Qaradağ mədəni qida sənayesi məhsulları ilə dünya bazarında təmsil olunurdu. Burada 22 min ton qızıl ehtiyatının olduğu aşkarlanmışdır və Gədəbəy qızıl yatağında yerləşən yataqdakı filizin tərkibindəki təxminən 70-80% qızıl metalı var idi. Azərqol tərəfindən istismar edilən yataqdan çıxarılan qızıl külçə halına salınır və Iron brendi ilə dünya bazarında satışa çıxarılırdı. Bu inzibati rayonun tərkibinə Qazaq, Ağstafa, Tovuz, Şəmkir, Samuq, Coranboy, Göygöl, Daşkəsən və Gədəbəy inzibati rayonları, Gəncə və Naftalan kimi Respublika tabiri şəhərlər aiddir. Keçirik Quba Xaçmaz iqtisadi rayonunun tərkibinə. Bu, Böyük Qafqazın şimal-şərq yamacında Baş Qafqaz sıra dağlarının su ayrıcısı xətti ilə Xəzər dənizi arasında yerləşir. Əhalinin milli tərkibi müxtəlif olmaqla orta sıxlığı hər 1 kilometr kvadratda 73 nəfərə qədərdir. Neft, təbii qaz, yanar şist, həmçinin qum çıngıl və cil əsas təbii sərvətləridir. İqtisadi rayon sıx çay şəbəkəsinə və bol su və meşə ehtiyatına malikdir. Nabran, Yalama, Xaçmaz ərazisində Xəzər dənizi sahillərində olan meşələr Qızmar yay və qumluqlar əsas istirahət zonalarıdır. Kənd təsərrüfatında bu ərazilərdə gec yetişən tərəvəzçilik və tumlu dediyimiz alma, armud, gilas kimi meyvəçilik sahələri inkişaf etmişdir. Aqrar sənaye kompleksinin əsasını meyvə tərəvəzinin konservası istehsalı Xaçmaz və Quba şəhərlərində, üzüm Şabran və Xaçmaz şəhərlərində, kartof Qusar şəhərində, xalça toxuculuğu Qusar və Qubada, Xaçmaz və Şabranda tikinti materialları qum çıngıl hasilatı sahələrlə təşkil edirdi. Neft və qaz hasilatı Siyəzən inzibati rayonunda iqtisadi coğrafi rayonun ağır sənayesinin əsasını təşkil edirdi. Son vaxtlarda Xaçmaz şəhəri və Quba şəhərində modul tipli əsasən təbii qazla işləyən kiçik ölçülü istirik elektrik stansiyası qurulmuşdur. İqtisadi rayon ərazisindən keçən telekommunikasiya xətləri ölkənin nəqliyyat iqtisadi əlaqələrinin inkişafında mühüm rol oynayırdı. Dağlıq Şirvan, deməli, Quba Xaçmazın tərkibində olan inzibati rayonları sayıram. Siyəzən, Şabran, Xaçmaz, Qusar və Quba inzibati rayonları. 5 inzibati rayon, Respublika tabiri şəhəri yoxdur. Keçdik Dağlıq Şirvan iqtisadi coğrafi rayonu. Tərkibinə Qobustan, Şamaxı, Ağsu və İsmaillı rayonları aiddir. Böyük Qafqazın cənub-şərq ətəkləri və Şirvan düzündə yerləşir. Abşeron iqtisadi rayonu ilə həmsərhəd olması, qərb rayonları ilə Bakını birləşdirən avtomobil yolunun buradan keçməsi onun əlverişli iqtisadi coğrafi mövqeyinin cəhətləridir. Ərazisinin çox hissəsi dağlıq zonada belə deyək, ibarətdir. Agroiqlim və şəraiti dağlarda dəmiyyə şəraitində, Düzən bölgələrdə İsmaillı, Ağsu, Şamaxı, Qobustanın düzən əraziləndə isə irrigasiya formasında, yəni əkinçiliklə özünü göstərirdi. Dağlıq Şirvan iqtisadi rayonunun əhalisinin sayı azdır və burada biz qeyd edəcəyik, region zəif məskunlaşmışdır. Əhalinin orta sıxlığı hər kilometr kvadratda 48 nəfərdir. İqtisadi rayonda olan əsas faydalı qazıntılara, təbii ki, Qobustan İsmaillidə yanar, şist, Çıngıl, qum, əhəng və digər tikinti materiallara aiddir. Dağlıq zonalar müalicə və kurort əhəmiyyətli mineral sularla zəngindir. Burada Şamaxı və İsmaillı rayonlarının iqlimi, balnoloji şəraiti, meşələr 8% əsas sərvətlərə daxildir. Şamaxıda maşın qayırma müəssisələri fəaliyyət göstərir. Kənd təsərrüfatı məhsulları emal edilir. Yüngül sənayi, tikiş və xalçaçılıq, Şirvan və Sumaq sahələri ilə təmsil olunur. Yeyinti sənayesinin əsas yeri burada, deməli, şərabçılıq,
Əsasən mədrəsə və kaqortdur. Tikinti materialları istehsalı baxımından Qobustan və Şamaxı rayonlarında daş karxanaları, kərpiz zavodu fəaliyyət göstərirdi. İsmail rayonunun Lahıc qəsəbəsində miskərlik məlumatları, Baskal kəndində isə Şamaxı şəhərində ipək və kalağayı sexləri fəaliyyət göstərirdi. İqtisadi rayon magistral yollardan kənarda yerləşir. Bakı, Şamaxı, Ağsu. Bir də təkrarlayım. Bakı, Şamaxı və Ağsu. Avtomobil yolu rayon ərazisindən keçir. Burada Bakı-Tbilisi dəmir yol xəttindən Hacıqabul rayonunun Padal stansiyasından Şamaxının Çöl Göylər stansiyasına doğru Padar Çöl Göylər xətti çəkilib. Bura Aranla Dağlı Şirvan iqtisadi rayonlarını əlaqələndirir. Ardınca biz qeyd eləyəcəyik ki, avtomobil yolu rayon ərazisindən keçirdi. Padar stansiyasından isə Çöl Göylərə dəmir yol xətti fəaliyyət göstərdi. Növbəti iqtisadi coğrafi rayonumuz Qəbələ, Oğuz, Şəki, Qax, Zaqatala və Balakən inzibati rayonlarını əhatə edən Şəki-Zaqatala iqtisadi coğrafi rayonudur və Respublika tabeli şəhəri Şəki şəhəri hesab olunur. Azərbaycanın şimal şərqində Rusiya və Gürcüstan sərhəddindədir. Qəbələ, Oğuz, Şəki yalnız Rusiya ilə, Qax, Zaqatala, Balakən həm Rusiya həm də Gürcüstanla sərhəddə malikdir. Lakin bu ərazilərdə çaylarda baş verən güclü sel hadisələri və seismiklik ciddi problemlər yaradırdı. Respublikamızın ən iri, yəni Qafqazın iri polimetal yataqları Balakən və Zaqatalada Mazımçay, Katexçay, Kastağ və Filizçay mədənlərindən çıxarılırdı. Filiz yatağı mis ehtiyatının çoxluğu, kükürt kolçedanının 90%-i, qurğuşun və sinkin isə 98%-i burada yerləşir. Sənaye zəif inkişaf etmişdir. Kənd təsərrüfatı məhsulları emal edən yengül və yeni sənaye sahələri biz qeyd elədik ki, təmsil olunurdu. Yeyinti sənayesində Şəki-Zaqatalada əsas yeri təbii ki, bağçılıq, tütünçülük və heyvandarlıq məhsullarının emal olunması tuturdu. Yüngül sənayinin əsasını Şəki şəhərində yerləşən müəssisələr təşkil edirdi. Buna Şəkidə İpək Açıq Səhimdar Cəmiyyətinin adını çəkmək olar. Tütünçülüyün inkişafı və əvvəllər fəaliyyət göstərən Qəbələ, Şəki, Zaqatala Balakən tütün fermentasiya zavodlarının bərpası zəruridir. Şəki-Zaqatala iqtisadi coğrafi rayonu mənzərəli təbiətinə görə ölkənin mühim istirahat və turizm regionlarından biridir. Hər il Qəbələ, Oğuz, Şəki, Qax, Zaqatala Balakən bölgəsi küllü miqdarda turizm gəliri əldə edirdi. Qəbələdə böyük istirahat turizm mərkəzləri fəaliyyət göstərir və bu ərazidən Bakı-Tbilisi dəmir yol xəttindən ayrılmış Yevlax Balakən dəmir yol xətti. Deməli, Yevlax inzibati rayonu, Şəki, Qax, Zaqatala və Balakən düzən hissə ilə hərəkət edirdi. Ardınca biz qeyd edəcəyik ki, bu ərazidə təbii ki, Yevlax Balakən dəmir yol xətti və avtomobil yolları mövcud idi. Beynəlxalq əhəmiyyətli Balakən Laqadaş avtomobil yolu da əlbəttə ki, Şəki Zaqataladan başlayırdı. Lənkəran Astara iqtisadi coğrafi rayonu, gəlin ona nəzər yetirək Lənkəran Astaraya, Azərbaycanın canıb şərqində yerləşir. İqtisadi coğrafi mövqeyinin əlverişli cəhətləri İranla sərhəm sərhəd və Xəzər dənizi ilə əhatə olunmasıdır. İqtisadi coğrafi rayonun ərazisinin 26% meşələrlə örtülmüşdür, əhalinin orta sıxlığı hər kvadrat kilometrə ölkə göstəricisindən daha böyük 145 kişi nəfər hesab olunur. İqtisadi rayonun ərazisində deməli, regionda faydalı qazıntılar bilirsiniz ki, azdır. Qeyri filizlərdən tikinti qumu, cil, çaydaşı gips ehtiyatları vardır. Zəngin termal və mineral sulara malikdir. Sahil boyu balıq ovlanırdı. Sənaye sahələri kənd təsərrüfatı xam malının emalı əsasında inkişaf etmişdi. Burada bitkiçilik və balıqçılıq məhsullarının emalına əsaslanırdı. Yeyinti sənayesinin balıq emalı, çay, meyvə tərəvəz konservi və şəkər istehsalı mühim yer tutur və ət, süd, pendir, çörək bişirmə müəssisələri fəaliyyət göstərirdi. Buradan Ələt-Culfa dəmir yol xəttindən, Hacıqabul rayonunun Osmanlı stansiyasından, Osmanlı-Astara xətti, dəmir yol xətti, avtomobil yolları və yük kəsərinin daşımasında həmçinin Azərbaycan, İran və Türkiyə ilə iqtisadi əlaqələrin genişlənməsində mühim rol oynayırdı.
Lənkəranda müasir tələblərə uyğun olan havalimanı fəaliyyət göstərir. Rayonda kurort və turizm təsərrüfatının inkişafı üçün əlverişli şərait vardır. Buradın tərkibinə Cəllabad, Yardımlı, Lerik, Astara, Lənkəran və Masallı inzibati rayonları aid ediləcək. Masallı, Lənkəran və Astara birbaşa müvafiq olaraq Xəzər dənizinə, Cəllabad yardımlı verir İran dövlətinə, Astara isə həm Xəzərə, həm də İran dövləti ilə sərhəddə malik hesab olunacaq. Respublika tabiri şəhəri Lənkəran hesab edildi. Ardınca biz gəlirik Kəlbəzər, Laçın və Yuxarı Qarabağa nəzər yetirək. Kəlbəzər, Laçın iqtisadi rayonu ölkənin cənubi qərbində Qarabağ vulkanik yaylasında və Həkəri çayında yerləşirdi. İqtisadi coğrafi mövqeyinin çox əlverişsizdir. İqtisadi rayonda Qızıl, Kəlbəzərdə Zod və Qızılbulaq, Zəngilanda Vejnəli, Civə, Kəlbəzərdə Ayatək Şorbulaq, Lefçay, Laçında Narzanlı və Gilgəzçay, mərmər yataqları, xromit, üzlük, tikinti daşları, kopal, əqiq və perlit kimi faydalı qazıntı ehtiyatları vardır. Ərazi dağına Kəlbəzər, Laçın, Qubadlı və Zəngilan aiddir və burada Respublika tabiri şəhər mövcud deyil. Kəlbəzərdə müvafiq olaraq istisu, Laçında Minkən, Şuşada isə Yuxarı Qarabağ deyək, Turşusu və Şırlan mineral bulaqların mövcuddur. Hal-hazırda biz qeyd edirik ki, Ermənistan işğalı altında olan bu bölgələr tamamilə işğaldan azad edilmişdir. Artıq ölkənin qərb sərhədləri cənubdan şimala doğru bərpa edilmişdir və ölkənin qərb sərhədləri boyunca Ermənistanla sərhəddə Qazax, Axstafa, Tovuz, Gədəbəy, Daşkəsən, Kəlbəzər, Laçın, Qubadlı, Zəngilan, İnzibati rayonları biz qeyd elədik ki, Ermənistan sərhəddində yerləşir. Yuxarı Qarabağ İqtisadi Coğrafi Rayonu. Yuxarı Qarabağ İqtisadi Rayonu Aran rayonu ilə Kəlbəzər, Laçın İqtisadi rayonları arasında yerləşir. Cənubda İran ilə sərhəd, belə deyək, Aras çayı üzərindən Bolqarçay və Astara çaydan keçirdi. Polimetal filiz yataqları baxımından biz Yuxarı Qarabağda Tərtər İnzibati rayonu, indi isə Kəlbəzərə düşür bu hissə. Mehmanə yatağı, tikinti materiallarından mərmər, təbii ki, yenə biz qeyd edəcəyik, Xocavənd və ya Füzuli rayonlarında adını çəkə bilərik. Sement xammalı müəssisələri fəaliyyət göstərirdi. Xocavənd, Xocalı, baxın burada, Xocavənd, Xocalı, Şuşa şəhəri, ardınca Cəbrayıl rayonlarının əraziləri tamamilə Ağdam, və Füzuli rayonlarının isə bir qismi qonşu Ermənistan Respublikası altında işğal altında idi. Hal-hazırda isə onlar öz müstəqilliyini bərpa edib. İqtisadi rayonun düzən relyefi, bol aqroiqlim ehtiyatları, Kür çayının su ehtiyatları, suvarma şəraitindəki məhsuldar olan torpaqlar, kənd təsərrüfatı, işlərinin aparılması və əhalinin məskunlaşması üçün əlverişli təbii şərait yaradırdı. Nisbətən iri dağ çökəklikləri, Xocalı, Umudlu, Qırmızı Bazar, Tuğ və s. Həmçinin Şuşada, Şuşa yaylası və Daşaltı kanyonu öz gözəlliyi ilə seçilir. Yuxarı Qarabağ İqtisadi Coğrafi rayonunda kənd təsərrüfatı belə deyək, sahələrinə üzümçülük, ardınca biz qeyd edəcəyik taxılçılıq, meyvəçilik və pambıqçılıq, xüsusən də Ağdam rayonu ilə Tərtər İnzibati rayonu arasında. Bostan tərəvəz bitkiləri əkilir. İqtisadi rayon heyvandarlıq əsasən ətlik, südlük istiqamətində inkişaf etmişdir. Sənaye kənd təsərrüfatı xammallarının emalına əsaslanırdı. Yuxarı Qarabağ bölgəsi və ümumiyyətlə Azərbaycanda beynəlxalq iqtisadi əlaqələr türk dövlətlərindən Türkiyə, şimalda Rusiya, qərbdə ABŞ və Kanada, qərbi Avropada İtaliya, Almaniya, Britaniya, Fransa və İspaniya əsas hissəsini xam neft və qaz, neft məhsulları, şərab, meyvə-tərəvəz konservləri, metal, elektrik enerjisi təşkil edirdi. İdxal olunan məhsullar isə ərzaq malları, nəqliyyat vasitələri, maşın və avadanlıqlar, elektrotexnika avadanlıqları, oduncaq və meşə məhsulları və s. hesab edilirdi. Oldu bu Azərbaycanın 10 iqtisadi coğrafi rayonuna məxsus olan sənaye sahələri. Beləm.